Aziz bacı ve kardeşlerim, budur sıradan bir Afrikalı ailenin evi. Budur onların yatağı, budur onların döşeği. Xüsusən də döşək, çox rahat, müalicəvi və ortopedikdir. Budur, bütün ev bundan ibarətdir. Bura həm yataq otağı, həm qonaq otağıdır. Belə bir evdə yaşayırlar, şikayət də etmirlər. Bununla belə onlar xoşbəxtdirlər, sevinirlər. Konfet verirsən göyə hoppanırlar. Allahın sizə verdiyi nimətlərin dəyərini bilin. Allaha bolca şükür edin. Allah Sübhanehu Teala Quran-ı Kerimində belə deyir. Mənim qullarımdan çox azı şükür edənlərdəndir. Vallahi, biz bu bacı qardaşlarımızdan 100 dəfə daha rahat yaşayırıq. Ancaq yenə də bir şeylərdən narazıyıq. Bu ev qəbirdən bir o qədər də fərqlənmir. Tək fərqi odur ki, qəbirdən biraz daha böyükdür. Ancaq buna baxmayaraq, bu insanlar şükür edirlər və həyatlarından çox da razıdırlar. Siz də əlinizdəkilərə şükür edin və qiymətini bilin. Assalamu aleykum və rəhmətullah.